Erik Rayn orada hal kendinde baş vermiş dağ uçkunu iki ailenin hayatını tehlikeyle yüz yüzə koyup. Erik Rayn icra hakimiyyeti isə orada hal kendinde baş vermiş dağ uçkunu nəticəsində iki aileni tehlikesiz əraziyə köçürülməsində aciz qaldığı görünür. Bu barədə Regina Seviyeleri Kirayın Orda Hal kənd sakini adının hallanmamasını xayiş edən xüsusi təyinatlı hərbi qulluqçu vətən müharibəsinin iştirakçısı tərəfindən müraciət daxil olub. O müraciətində qeyd edərək bildirir ki, mən xüsusi təyinatlı hərbi qulluqçusu olaraq vətənini hər bir qarış torpağını qorumaq şərəf borcumdur. Bugün də onu şərəflə qoruyuram. Hərbi qulluqçu təəssüf hissi ilə qeyd edir ki, mən vətənimi qanım və canım bahasına qorusam da, Lerik rayon icra hakimiyyəti Ordahal kəndində baş vermiş dağ uçqunu təhlükəsi altında qalan ailə üzvlərimi qorumaqda maraqsızdır. Regina Sevinin əməkdaşları hərbi qulluqçunun müraciəti əsasında Lerik rayonunda olub və orada dağ uçqunu təhlükəsi ilə üz-üzə qalan ailə üzvləri ilə görüşüblər. Kənd sakini Mirzəyev Kamil Əlioğlu Regina Seviyə dərdini danışaraq o bildirib ki, onlar təhlükəli vəziyyətdə yaşayırlar. Hər gün ölüm təhlükəsi ilə üz-üzədirlər. Aidiyyatı qurumlar isə heç bir tədbir görmək istəmirlər. Mirzəyev Kamal Əlioğlu Lerik rayonunun Ordağal kəndindənim. Təqaüdçüyəm, 73 yaşım var. Ayın 30-u, martın 30-u, 31-inə keçən gecə səhər-səhəri gördüm qardaşım mənə zəng eləyir ki, bəs torpaq sürüşüb, gəlib evləri yaxılayıb. Yolda bağlanıb, qaz kəməri də sıradan çıxıb. Kətdən müəyyən uşaqlar da gəldi, çıxdıq yuxarı. Demək, mart ayında güclü qar yağdı. O qarın hündürlüyü elə mənim həyətimdə 1,5 metr var idi. Yuxarıda, dağda isə çox idi. 27-sində istiliklər düşdü. İstilik düşməz nəticədə qar sürətlə əriməyə başladı. Yəni, hopur o çatlara. Yer sürülməsi də ondan sonra əmələ gəlib. Mən də 31-də bu yerli icra nümayəndəsində zəng elədim. Gördüm, öz mühasibini də götürüb gəlib. Sonra rayon icra agentinin mavini fövqəladə işlər üzrə Habil müəllim Məlikov ona zəng elədim. Dedi, bizim əlimizdə bir şey yoxdur. Sən fövqəladə hallar nazirliyinə, bir də təbii sərvətlər nazirliyinə müraciət elə. Mən də hər ikisində müraciət eləmişəm. Təbii Sərvətlər Nazirliyinə telegram da vurdum. Səhərisi ayın 1-də gördüm, mənə naməlum nömrədə zəng gəldi. Dedim, kimdir? Dedi, bəz məni Şahin müəllim göndərib. Onların hansısa idaranın rəisidir. Gəldi, ayın 2-də burada əraziyə baxış keçirdi. Elə yerli ərazi icra nümayəndəsi də, onun mühasibi də bir yerdə çıxdılar. Gəldi, düşdü həyətə, dedi, qardaş, burada yaşamaq qeyri-mümkündür. Hər cür, hər dəqiqə, hər saniyə bu uçuruma gedir. Bu iki ev təhlükə altındadır. Mən də ondan sonra bütün təşkilatlara yazmışam, yazılı. Telegramı vurmuşam, prezidentə də, Mehriban xanıma da, baş nazirə də yazmışam, fevqalada hallar nazirinə də yazmışam. Həm öz adımdan, həm çoxsallı ana kimi, həyat yoldaşım ağır şəkər xəstəsidir. Bu günləri hal-hazırda ağır təhlükə altındasınız. Ümumiyyətlə, bununla bağlı hər hansı bir rəsmi sənəd verdilərmi siz bu evi tərk edin, təhlükə altındasınız? Teymuraz Ələkbərovun tövsiyəsi ilə Lerik rayon Ordağal kənd sakini Mirzə Kamal Əlioğluna ərazi icra nümayəndəsi Lerik rayonunun icra başçısının Kirəvud kənd inzibati ərazi dairəsində yazıblar. Məlumat üçün sizə bildiririk ki, 30 mart 2022-ci il tarixində sizə məxsus olunan yaşayış evinin şərq istiqamətində yaranmış torpa sürüşməsi hal-hazırda aktivdir. 02-04-2022-ci il tarixində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi Ələkbər və Teymiraz Malikoğlu sürüşmə baş vermiş əraziyə baxış keçmiş və onu verdiyi rəyə əsasən hal-hazırda yaşadığınız fərdi yaşayış evi ciddi təhlükə altındadır. Real təhlükəni nəzərə alaraq sizə tövsiyə olunur ki, siz və ailə üzvlərinin həmin ərazidə yerləşən yaşayış evini tərk edəsiniz. Hara gedək, necə gedək, onu maraqlanan yoxdur. Mənim görülməyim, mənim acizliyim əlaməti deyilim. Haqsızlıq, mənim uşağım yaşayır, yaşamın ümidi çox idi. O evin çatlaması, torpağın sürüşməsi mənim qəddimi, qamətimi sındıra bilmədi oğlum. Amma qəddi qamətimi sındırdı, qürurumu sındırdı. Mən bütün təşkilatlara yazmışam. Daş qəlbli insanlara bizi demək, etibar eləmək olmaz.
Yalnız o Habil Məlikov dedim geldi, çıxdı, baxdı, dedi ha mənim başım çıxmır, mən mütəxəssis deyiləm. Ama siz baş nazirə yazın, fevqəladə hallar nazirinə, prezidentə də yazmayın. Dedim prezidentə, axırıncı toçka prezidentə yazmaqdır da, bizim ümidimiz onadır. İndi qalmışım, mənim uşaqlarım məsələn biri Naxçıvandadır, biri xüsusi təyinatlı qüvvələrindədir. Həm Qarabağırdır, həm bir neçə medalla təltib olunub. 2016-cı ildə müharibədə iştirak edib, qəhrəman yasana vuruşub. Qardaşım oğlu biri ilə, o da qazidir, könüllü gedib, yaralanıb. Digər qardaşım oğlu da o hərbiçidir. Şafat idi mənim oğlum, qazidir. Amma bunla, o oğlan elə bilirdi ki, qardaşı haqqında kimsə məlumat istəsə, icra başları, onlar hamısı tökülürsər bura, nəyəsə problemini həll edir. Gördü bir yanalı, o uşaq getdi. Amma mən üzümü tuturam həmin məmurlara, onların o kabinetdə gizləndiyi o uşaqları var, ərkən uşaqları. Onlar mənim uşaqlarımın nə əxlaqi keyfiyyətlər, nə insani keyfiyyətlər, nə savadda, heç onların tozanağı da olmazlar. İnsanı nə qədər ağrıdarlar. Yazırsan, deyir, məktublar şöbəsində sizin ərizəniz çatdı. Yaxşı, niyə prezidentə çatmır? Demək, bunlar da onların əldir. Elə bir perimetr uçbağına nəyəsə getdi, samolyot ittifatı oldu. Mümkün deyil. Baharı gedir. İngilizcə cavab yazıblar mənə. Mən elə bir İngiltərədə yaşayıram. Deyirəm, ay bala, zaman gelirəm uşaqlara ki, məndə elə belə telefonda. Bu telefonda İngilizcə nədir? Deyir, səndən nömrə istəyir. Niyə bu Azərbaycanca yazmır? İngilizcə yazır. Sanki insanın taleyi ilə bunlar məzələnirlər. Hesab edirəm ki, adiyyatı qurumlar təcili olaraq. Yəni burada insan faktorundan söhbət gedir, insan həyatından söhbət gedir. Təbii ki, burada tək siz deyilsiniz, sizin qardaşınız da. Bəli ki, ərzənizdə göstərmişsiniz ki, onun da ailəsinin həyatı təhlükə altındadır. Mən Mirzəyev Rəsul, Lerik rayonunun Ordal kənd sakini. Sürüşmə əlaqədar biz sizə müraciət eləmişik və bizim qağımıza heç kim duran yoxdur. Hər bir yerə də öz şikayətimizi vermişik, amma baxan yoxdur. Amma bizə deyirlər ki, çıxın buradan, köçün, çıxın buradan. Hara gedək, necə gedək, nə tər gedək, onu məlum deyir bizə. Və üzümü tutub, deyirəm ki, bizim prezidentə üzümü tutub, Mehriban xanıma üzümü tutub bizdən, bizə dayaq olsun, bizə köməklik göstərsin. Amma bizim icra nümayəndəsi heç bu tərəfdən bizlə maraqlanmır. Yenə də prezidentdən və Mehriban xanımdan xahiş edirəm ki, bizlə maraqlansın. Yaxşı, sizə o mən ərzədə də oxudum ki, yazılıb tövsiyə olunub ki, evi tərk eləyəsiniz. Yəni ev təhlükəli vəziyyətdə hər zaman dağ uçqunun altında qalıb insan tələfat ola bilər. Yaxşı, sizə hara vədlər verirlər? Yəni köçürməklə bağlı belə bir şeylər var mı? Siz harasa köçürsünlər, yerləşdirsinlər? Xeyr, elə bir məlumat yoxdur. Ancaq deyirlər ki, evləyi tərk edin, çıxın da burada. Yəni biz də onlara deyirik ki, hara gedək və necə gedək? Məlum deyil bizə hara gedək. Demə bu biz təhlükə altındayıq. Amma maraqlanan yoxdur. Evdir, evin altıdır, bitov sudur. Evin aşağı tini vici uçurum vəziyyətdədir. Fundament gedir. Qardaşımın evidir, iki yerə bölünür. Hər tərəfdən biz, məmurlardan biz kömək istəyirik. Məsələ ilə bağlı Yenas TV-nin əməkdaşları Lerik rayon icra hakimiyyəti başçısının müavini və fövqəladə hallar işləri üzrə komissiyanın sədri Habil Məlikovla əlaqə saxlayıb, məsələyə aydınlıq gətirilməsini xahiş ediblər. İlkin olaraq baxış keçirmişik, aidiyyəti qurumlara müraciət eləmişik, ekologiya təbii sərvətlər naziri gəlib baxıb, həqiqətən vəziyyətin ağır olduğunu göstərib. Bizə rəsmi rəy verib, həmin rəyi göndərmişik baş nazirə, fövqəladə hallar nazirinə. Oradan cavab gözləyirik, o da hələ ki yoxdur. Regional səviyyə olaraq hesab edirik ki, aidiyyatı qurumlar mövcud təhlükəli vəziyyətlə bağlı təcili hərəkətə keçməlidir. Murad Göytəpəli, İlham Seyfiyev, Hidayət Ağayev, Aytac Həsənli, Regional səviyyə.